Salam, Real Interview efirdədir. Mayın 12-si və 13-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Şuşada keçirilən Xarı Bülbül Musiqi Festivalı təkcə ölkəmizdə deyil, eləcə də dünyada səs salıb və bu festival dünyanın aparıcı dövlətlərinin, eləcə də bu dövlətlərin tarixçilərinin, siyasi xadimlərinin və ictimai siyasi xadimlərinin böyük diqqətinə səbəb olub və məhz elə bu festivaldan da, festivalın beynəlxalq miqyasdakı rolundan danışacağıq. Çünki doğrudan da bu festival vaxtı ilə beynəlxalq səviyyədə keçirilib və şübhəsiz ki, festivalın növbəti illərdə beynəlxalq səviyyədə keçirilməsi nəzərdə tutulub. Məhz elə bu məsələləri, yəni Xarı Bülbül Festivalının dünyada əks-sədasını İrlandiyalı tarixçi, politolog Patrick Olsh-la müzakirə edəcəyik. Hər vaxtınız xeyir. Sizi yenidən kanalımız Real TV-də görməkdən məmnunuq. Thank you. Nice to talk. Sir, first of all, siz yəqin ki, festivalla bağlı xəbərləri, sosial şəbəkələrdəki o möhtəşəm videoları izləyirdiniz. Prezident İlham Əliyevin çıxışını da dinlədiniz. Təəssüratlarınız necədir? Festivalın Cənubi Qafqazda və dünyadakı rolunu necə dəyərləndirirsiniz? How can you appreciate the role of festival in South Caucasus region and in the world? Yes, I saw reports of the Xarı Bülbül Festival. Bəli, mən Xarı Bülbül Festivalı barədə məlumatları mütəmadi izləyirdim. Tədbirin proqramı ilə tanış oldum. Hesab edirəm ki, bu inkişafdır. Çünki festival mədəniyyətin mühüm hissəsidir. Bu, Şuşa şəhərinin normal həyata qayıdışından xəbər verir. Festival mədəniyyətin inkişafında ən əlverişli yoldur. İnsanları birləşdirir. Onlar musiqi ifa edir və qulaq asırlar. Bütün bunlar Azərbaycanın mədəniyyət paytaxtında baş verir. Of this great cultural center of Azerbaijan. The first day, festival programı elə birinci gündən çox müxtəlif idi. Mən xüsusilə Azərbaycan ərazisində yaşayan xalqların, millətlərin musiqi nömrələrini nəzərdə tuturam. Çünki bilirsiniz ki, Azərbaycan tolerant, multikultural ölkədir. Bununla bağlı fikirləriniz maraqlı olardı. What can you say about this point? Bu festival müxtəlif insanların, müxtəlif mədəniyyətlərin, etnik qrupların birlik rəmzidi. Onlar öz musiqilərini, mədəniyyətlərini bölüşürdülər. Biz İrlandiyada bu cür gözəl, inkişaf edən festivallara dəyər veririk. Bu baxımdan Şuşa festivalı insanları, mədəniyyətlərin arasında əlaqələrin qurulması bir-birinə qarşı dözümlüyün ən gözəl nümunəsidir. Gəlin festivalın roluna Cənubi Qafqazda sülh missiyası kimi yanaşaq. Between the people of South Caucasus region. Yeah, I'm sure that festivals certainly play a part in. Bəli, festival sülhün qurulması deməkdir. Konfliktlərə qarşı ən böyük mübarizə insanların paylaşmaq missiyası ola bilər. Hiss edirəm ki, bu festival təmsil etdiyi mədəniyyəti, musiqisi ilə nəinki bütün Cənubi Qafqaza, eləcə də bütün dünyaya verilən sülh mesajı idi. Ermənilər çox zaman qonşuları azərbaycanlılara, türklərə, gürcülərə məxsus olan mədəniyyəti öz mədəniyyətləri kimi paylaşırlar. Bu festivalda hər bir xalqın mədəni dəyərləri olduğu kimi təqdim edildi. Bu cür yanaşma olduğu halda insanlar arasında konfliktlər də olmaz. Against often the conflicts and the divisions that divide people. About the Highland, International Highland of Festival. Elə festivalın Avropada, məsələn, İrlandiyada doğurduğu əks adadan danışaq. Sizin həmkarlarınız bu festivalla necə maraqlandılar, yaxud maraqlanırlar? I don't know, European press companies or the sciences. Well, certainly, festivals will interest people in Europe. Festival birmənalı şəkildə Avropa xalqlarının da marağına səbəb oldu. Avropalılar festivala getməyi sevir. Bura əsasən mədəniyyət festivalları daxildir. Buna görə də onlar bütün Avropanı səyahətə çıxırlar. Düşünürəm ki, bu çox gözəl ideyadır. Bu festival Qarabağı görmək, Azərbaycan mədəniyyətini tanımaq baxımından maraqlı olacaq. Çünki ermənilər uzun illər Qarabağ haqqında saxta əhvalatlar uydurublar. Azərbaycanlıları Qarabağa gətirmək və Azərbaycanın mədəniyyətini tanıtmaq faydalı olar. And the rich culture that your nation actually possesses. For the next year, because many say that. Festivalın statusu gələcəkdə beynəlxalq olarsa, siz onda nə görürsünüz? Özünüz də qeyd etdiniz ki, qonaqlar gələcək. International status of festival, because the guests will come from many countries.
Yes, I think I know. I believe that it's the 270th anniversary. Şuşanın 270 illiyinin möhtəşəm qeyd olunacağına inanıram. Şuşanın əsasını 1752-ci ildə Pənahəli xan qoyub. Düşünürəm ki, bu yubiley də Azərbaycan mədəniyyətini dünyaya nümayiş etdirmək baxımından əla imkandır. Bu Azərbaycan musiqisinin incəliklərinin daha dəqiq təqdim edilməsi baxımından düzgün yanaşma olar. Gəlin Prezident Əliyevin çıxışından danışaq. Mayın 12-sində o möhtəşəm çıxış etdi və Şuşa festivalını açdı. Bu barədə nə deyə bilərsiniz? Qarabağ, Şuşa. Well, I noticed he emphasized the multicultural nature of Azerbaijan, you know, the fact that it has Azərbaycan multikultural ölkədir. Mədəni müxtəlifliyi sevir. Hər millət öz mədəniyyətini təqdim etdi. Çıxışda da qeyd edildi ki, Azərbaycan öz torpaqlarının işğaldan azad edilməsinə heyranedici multikultural dəyərləri ilə hazırlaşdı. Prezident dedi ki, həm ölkə daxilində, həm də beynəlxalq müstəvidə, o cümlədən ölkəmizdə keçirilmiş çoxsaylı tədbirlərdə multikulturalizmi təbliğ edirik. Ermənistan kimi monokonfessiyalı ölkədən fərqli olaraq Azərbaycan ərazisində yaşayan bütün xalqlar, mədəniyyətlər dinlərdən bəhrələnir. Mən hesab edirəm ki, prezident bu faktı çox dəqiq şəkildə izah etdi. Cənubi Qafqazı araşdıran tarixçi və Azərbaycanın böyük dostu olaraq gələcəkdə sizdən Şuşa Musiqi Festivalı ilə bağlı hansı addımları gözləyəcək? Məsələn, məqalələr? Yeah, I mean certainly we can promote this kind of festival. Əlbəttə, biz Avropada bu cür festivalları təbliğ edirik. Çünki buna qədər də dedim ki, Avropalılar nəinki festivallara gedir, eyni zamanda ora öz musiqilərini də aparırlar. Mənim ideyam insanları musiqi üslublarını ora gətirməkdir. Onlar muğam dinləyəcəklər. Məsələn, onlar gəlib İrlandiyanın ənənəvi musiqiləri ilə oxşarlıq tapacaqlar. Bəzi Azərbaycan musiqi alətləri ilə oxşar musiqi alətlərimiz var. Əminəm ki, bizim musiqiçilərimiz Şuşada Azərbaycan musiqiçiləri ümumiyyətlə xalqlarınızla bu sevinci bölüşməkdən məmnun olacaqlar. Azerbaijanis and other people in Shusha. And in the end of our interview, we have time. Müsahibəmizin sonunda Ermənistanla Azərbaycan arasındakı sərhəd məsələsində qısaca toxunmaq istərdim. Son günlər sərhəd məsələsi ilə bağlı Ermənistan problem yaratmağa çalışır. Azərbaycan özünün hələ 70-ci illərdə təsdiq edilmiş xəritəsinə uyğun olaraq sərhədlərini bərpa etməyə çalışır. Bu gərginliyin mərkəzində isə bildiyiniz kimi Qaragöl dayanır. Bu regionu mükəmməl bilən bir tarixçi kimi məsələyə münasibətiniz necədir? And requested about the support, help. How can you appreciate this situation? Well, I mean, I've read these reports and Mən bu barədə oxuyuram. 20-ci əsrin əvvəllərində təqdim edilmiş Britaniya xəritələrindən də aydın olur ki, Ermənistan Zəngəzurda qədim Azərbaycan torpaqlarında yerləşir. Bu ərazilər Azərbaycanın bir hissəsidir. Naxçıvanla Azərbaycanın qərbi arasındakı ərazinin məlum olduğu kimi Stalin Ermənistana bağışlayıb. Bununla da türk dünyasını bir-birindən ayrı salıb. Ermənilər bunu yaxşı başa düşürlər. Sovet dövründə təsbit edilmiş sərhədlər xəritə bu günə qədər qüvvədədir. Məncə bu ermənilərin seçki qabağı bir çirkabıdır. Paşinyan bununla belə ermənilərə Ermənistanın sərhədlərini qoruduğunu göstərməyə çalışır. Hesab edirəm ki, bu ermənilərlə seçki öncəsi dil tapmaq üsuludur. Axı seçkilər yaxınlaşır, Paşinyan prezident Putinə zəng edərək ona kömək etməsini istəyir. Putin isə ona heç nə demir, çünki prezident sülhə dəstək verir. Düşünürəm ki, bütün bunlar Ermənistanda seçki qabağı təbliğatdır. Onlar başa düşür ki, Azərbaycanla müharibəyə girsələr, yenidən böyük məğlubiyyətə düçar ola bilərlər. Still fighting Azerbaijan, even though they lost the war last year. Thank you so much. Cənab Walsh, Şuşa Musiqi Festivalı ilə bağlı fikirlərinizi bölüşdüyünüz, eləcə də son məsələlərə münasibət bildirdiyiniz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Çünki bildiyiniz kimi bu mövzu son günlər cəmiyyətimizdə, ölkəmizdə ən aktual mövzulardan biridir. Ümid edirəm ki, növbəti il biz sizi Şuşada görə biləcəyik. Təşəkkür edirəm. Dediyim kimi, ora gəlməyi çox istəyirəm. Qeyd edək ki, bizimlə birbaşa bağlantıda İrlandiyalı tarixçi, politoloq Patrick Walsh idi. Biz Patrick Walsh'la Şuşa Musiqi Festivalının beynəlxalq əksədası və Azərbaycanla
Ermənistan arasındakı sərhəd məsələləri, daha doğrusu Azərbaycanın qanuni sərhədlərinin bərpası ilə bağlı onun mövqeyini öyrənməyə çalışdıq. Salamat qalın.